Şəhərdə olarkən zəng elib rayondakı insanların əhvalını soruşurum. Amma məncə hərdən gəlib elə rayonun öz əhvalını da görmək lazımdır. Havanın necə olmasından asılı olmayaraq biz yenə də səyyahlığımızı eləyirik. Dedim əşi, özümü verim Xaçmaz tərəfə. Amma inandırım sizi, rayona girər girməz elə girişdəki abu hava mənə necə təsir etdisə, pomidoru da unutdum, yeməyi də. Dedim elə növbəti gəzəcəyim rayon Xaçmaz olacaq. Azərbaycanın şimal-şərqində, Böyük Qafqaz dağlarının ətəyində yerləşən Xaçmaz rayonu 1930-cu il avqustun 8-də inzibati ərazi kimi təşkil edilib. Rayon şimaldan Rusiya Federasiyası, qərbdən Qusar və Quba rayonları, cənubdan Şabran, şərqdən isə Xəzər dənizi ilə həmsərhəddir. Bir çox tədqiqatçılar Xaçmaz toponiminin xaç sındıran, yəni xaçı qəbul etməyən mənalarında izah edirlər. Lakin Oğuz ellərində Xaçmaz adlı digər yeylərində olması bu fərziyənin elmi cəhətdən o qədər də inandırıcı olmadığını göstərir. Aparılan tədqiqatlar göstərir ki, Xaçmaz toponimi bu ərazidə yaşayan Alban tayfalarından biri olan Hecmetak və ya Xeçmetak tayfalarının adı ilə bağlıdır. Xaçmazın əlverişli coğrafi mövqeyi, münbit torpağı, bol sulu çayları və mülayim iqlimi qədim dövrlərdən insanların yaşayışı üçün əlverişli olub. Rayon ərazisindəki tarixi abidələr də bunları sübuta yetirir. Xaçmaz rayonunda 62 tarixi abidə var ki, onlardan ikisi Çanaxır təpələri və Sərkərtəpə Tunc dövrünə aid olub, dünya əhəmiyyətli. Dəyirman təpə, Şiş təpə, Xas Poladoba kurqanları, Şeyx Yusif məscidi və türbəsi və s. kimi abidələr isə dövlət əhəmiyyətli abidələrdir. 16-cı əsrdə Azərbaycanın qonşu ölkələrlə əlaqələrinin yaradılmasında Niyazoba limanı mühüm rol oynayıb. Xaçmaz Respublikanın şimal bölgəsinin ən böyük kənd təsərrüfatı rayonlarındandır. Rayon iqtisadiyyatında tərəvəzçilik, meyvəçilik, taxılçılıq və heyvandarlıq əsas yer tutur. Rayonda 2 şəhər, 2 şəhər tipli qəsəbə, 145 kənd yaşayış məntəqəsi var. Əhalisinin ümumi sayının 48,4%-ni kişilər, 51,6%-ni qadınlar təşkil edən Xaçmazda 22 millət və xalqın nümayəndələri vahid ailədə mehriban şəraitdə yaşayır. Xaçmaz əhalisinin 69,1%-ni azərbaycanlılar, 18,2%-ni ləzgilər, 6,1%-ni tatlılar, 1%-ni ruslar, 2,1%-ni digər millətlər təşkil edir. Qarabağ müharibəsində 200-dən artıq xaçmazlı iqid şəhid olmuş, 267 nəfər yaralanmış, 153 nəfər əlil olmuş, 28 nəfər itkin düşmüşdür. Ümumilikdə rayon ərazisində 3093 nəfər qaçqın və məcburi köçkün məskunlaşıb. Xaçmaz rayonunda 122 ümum təhsil məktəbi fəaliyyət göstərir ki, bunlardan 54-ü orta, 34-ü əsas, 34-ü isə ibtidai məktəbdir. Bundan əlavə, rayonda 91 səhiyyə müəssisəsi, 13 mədəniyyət evi, 102 kitabxana, 44 klub, 3 musiqi məktəbi fəaliyyət göstərir. Xaçmaz rayonunun ərazisi 163 kvadrat kilometr, əhalisinin sayı 153,5 min nəfər, telefon kodu 172, avtomobil dövlət nömrə nişanı 27, Bakı ilə Xaçmaz arasındakı məsafə isə 157 kilometrdir.